Birinci Serjanta Həmidova, buyurun. Hadisənin baş vermə yerinə deyin, zəhmət olmasın. Vətəndaş, saxlanan şəxsin vəziyyəti necədir? Aydındır, vətəndaş. Qeydiyyata alındı müraciətiniz. Təşəkkür edirəm zənginizə görə. Bura günün 24 saat ərzində hansısa xəbər və yaxud da hadisə ilə bağlı çoxsaylı məlumatlar daxil olur. Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinin əməkdaşları tərəfindən gün ərzində Respublika ərazisində baş verən hadisələrlə bağlı gələn zənglər qeydə alınır. Daha sonra isə operativ şəkildə aidiyyatı üzrə yönləndirilir. Gələn zənglər isə belə cavablandırılır. 102 xidməti Məsimova, buyurun. Harada baş verib hadisə? Hansı istiqamətdə təqribən? İnsan xəsarəti var. Avtomobillərin markalarını deyin, zəhmət olmasa. Qarşı tərəfin avtomobilini deyin, zəhmət olmasa. Qeydiyyatı alıb ötürdüm vətəndaş, polis yaxınlaşacaq əraziyə. Buyurun, təşəkkür edirəm zənginiz üçün, sağ olun. 2023-cü ilin yanvar-oktyabr ayları ərzində Daxili İşlər Nazirliyi tərəfindən 82 min müraciətə baxılıb. Paralel olaraq mediada qabaqcada məlumat verilməklə Respublikanın 11 şəhər və rayonunda 3800-ə yaxın vətəndaşın qəbul həyata keçirilib. Qaldırılan problemlərin həlli təmin edilib. Təşəbbüskarlardan 4000-dən çox minnətdarlıq məktubları alınıb. Yanımızda 102 zəng mərkəzinin rəis müavini Şamxal Muradov var. İndi bizə 102 zəng mərkəzi barədə ətraflı məlumat verəcək. Buyurun Şamxal Bey. Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemi həftənin 7 günü olmaqla 24 saat fasiləsiz vətəndaşlarımızın müraciətlərini qəbul edir. Daxil olan hər bir müraciət operatorlarımız tərəfindən dərhal qeydiyyata alınaraq aidiyyəti üzrə tədbir görülməsin ərazi polis orqanlarına ötürülür və həmin ünvanlara və deyilən yerlərə əməliyyat istintaq qrupunun tam tərkibdə çıxması təmin edilir. Şamxal Muradovun sözlərinə görə zəng mərkəzinə gün ərzində 11 mindən çox müraciət daxil olur. Müraciətlərin əksəriyyəti isə hadisə, cinayət ya da yol nəqliyyat hadisəsi ilə bağlı olur. Sutka ərzində təxminən vətəndaşlarımız tərəfindən 11 mindən artıq müraciət daxil olur və daxil olan müraciətlər polisə aid olmadığı halda vətəndaşlarımıza operatorlar tərəfindən müvafiq aidiyyatı qurumlara müraciət etməsi tövsiyə olunur. Və görülmüş tədbirlər nəticəsində 1400-dən artıq cinayət hadisəsinin üstü istizdarla açılması təmin olunmuşdur. Daxil olmuş müraciət, əgər cinayət xarakterli deyilsə, vətəndaşların verdiyi müraciətlərin, şifahi verdikləri müraciətlərin təsdiq olunması üçün, yazılı formada təsdiq olunması üçün ərazi polis orqanlarına dəvət olunur və verdikləri şifahi müraciəti yazılı şəkildə təsdiq etməsi üçün dəvət olunurlar. Qurum rəsmisi bildirdi ki, ölkəmizdə yaşayan xarici ölkə vətəndaşları da qaynar xəttdən istifadə edə bilərlər. Xidmətdə əcnəbi dillərdə sərbəst danışa bilən əməkdaşlarımız fəaliyyət göstərir. Əgər zəng vuran vətəndaş, şəxs xarici dildə, yəni əcnəbi dildə danışırsa, həmin müraciət, deməli, həmin zəng həmin dillərdə danışa bilən operatorlara yönəldilir və müraciət qəbul olunur, qeydiyyat alınıb, aidiyyat üzrə ötürülür. Şamxal Muradov bizə 102 zəng mərkəzinin fəaliyyəti barəsində ətraflı məlumat verdi. İndi gəlin özümüz də yoxlayaq, görək 102 zəng mərkəzinin operatorları necə işləyirlər. Daxili İşlər Nazirliyinin xidməti polisinin vaxtı buyurun. Salam, hər vaxtınız xeyir olsun. Salam. Deməli, mən avtobusda olanda telefonum çantamda idi, düşəndə isə artıq gördüm ki, çantamda deyil. Düşünürəm ki, bunu oğurlayıblar. Bir dəqiqə qeydə alıram. Özünüzü təqdim edin. Ləman Salihova. Təşəkkür edirəm. Yönləndirməyin zəhmət olmasa, sizinlə danışan APA TV-dən Ləman Salihova idi. Operativ işiniz üçün təşəkkür edirəm. Qeyd edək ki, 102 zəng mərkəzi artıq daha mükəmməl avadanlığa və geniş imkanlara malikdir. Odur ki, qarşılaşdığınız, şahidi olduğunuz hadisə və ya cinayətlə bağlı məlumatı ilk olaraq 102 xidmətinə verin. Ləman Salihova, Arif Əliyev, Elvin Muradov, APA TV.